Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlerle xurmalı, çox gözəl, dadlı, asan reseptlə hazırlanan keks reseptini paylaşacağam. Hansı ki, 3 dəqiqə, dəqi, 5 dəqiqə hazır edirsiniz, çayınızı dəmləyirsiniz və e, yəni çox tez başa gəlir. İnşallah ki, resepti bəyənərsiniz. Resepti kesməzdən öncə dəstək üçün abunə olmağı, videoları bəyənməyi, paylaşmağı və ən əsası zəng qov işarəsini aktivləşdirməyi unutmayın ki, yeni-yeni videolarımdan vaxtında xəbərdar olasınız. Bir də lazımdır keks üçün lazım olan ərzaqlar. Təbii ki, hamı bilir. 3 yumurta, şəkər tozu, duru yağ, un, qabartma, vanil. Yəni adi üsulla hazırlanır. Sadəcə olaraq mən nə süd, nə də qatıq istifadə etmirəm. AD qaynar su ilə hazırlayıram keksini və inanın ki, çox-çox yüngül və gözəl olur. 3 yumurtanı bir çimdik duz ilə biraz köpürtdüm. Şəkər tozu əlavə etdim, bir xörək qaşığı və dörd təbəst bir stəkan və iki xörək qaşığı əlavə. Onları da yaxşıca çaldıqdan sonra qaynar su əlavə edirəm. Hardasa yarım stəkandan bir barmaq az. Duruyaq əlavə edirik, yarım stəkan, yarım armud stəkan kimi vanilin əlavə edirik qabartma tozu əlavə edirik və un əlavə edirəm. Bunu sizə qaşıqla göstərirəm ki, yəni bilin ki, mən tutalım 10 qaşıq yazmışamsa, yəni dolu qaşıq əlavə etmək lazımdır. Videonun altında dəqiqliyi resepti yazacağam inşallah. Keksimizin xəmiri baxın belə axışqan olmalıdır. Axışqan keks xəmiri çox daha yumşaq və gözəl olur və daha yaxşı qabarır. Buna əmin olun. Keks xəmirimiz hazır olduqdan sonra xurmalar doğrayırıq. Xurmaların tumunu çıxardırıq və ortadan ikiyə bölürük. Yağlayıb unladığım borcam qabına keks xəmirini əlavə edirəm. üzerindən də müəyyən aralıqlarla xurmaları düzürəm. Xurmaları düzdükdən sonra üzərinə qoz xırda doğranmış qoz əlavə edirəm. Sizlər fındıq da əlavə edə bilərsiniz və ya heçnə əlavə etmədə bilərsiniz. Artıq keksimiz bişdi. Gördüyünüz kimi çox gözəl qabarıb. Çöpüklə yoxlayıram, ortası da çox gözəl bişib. Bu qab hündür olduğu üçün biraz gec bişir. Ona görə nəzarətlə bişirin. Çöpüklə yoxlayın arada. Bu günlük reseptim bu qədər. İndi isə sizə kəsib içində göstərəcəm. Yumşaqlığı falan çox gözəl olur. Çox asan reseptdir. Cəmi 4-5 dəqiqəyə hazır olur. İnşallah sizlər də hazırlayıb sınayarsınız və bəyənərsiniz. Bu günlük reseptim bu qədər. Hələlik Allah həm onda olsun hər biriniz.